Hello everyone, herkese salam. İngiliz dilinden 4. sınıf iş dəftərinin növbəti səhifəsini izah edirəm. Səhifə 40-a gəldik. Səhifə 40-da yenə həmçinin saatin davamıdır. What is the time? Saat neçədir? Bildiyiniz kimi, əzizləyicilər, bu mövzu haqqında zaten ətraflı məlumat vermişəm. 4. sınıf İngiliz dili test və saytında səhifəni qeyd edərək izləyə bilərsiniz. Ətraflı şəkildə məlumat əldə edin. Daha sonra testləri işləyin. Həmçinin çalışmaları. Yəni ki, məlumatınız olmadan videoya baxmaq, izləmək, kör-körana yazmaq mənasızdır. Dərk edin, daha sonra izləyin və yazın. Keçək tapşırığımıza. Deməli, gəldik səhifə 40-a. Səhifə 40-da iki tapşırıq verilibdir. Gəlin görək, bizə nə istəyir? What is the time? Write the time under the pictures. Deyir, saat neçədir? Deyir, vaxtı şəkillərin altından yazın. Yəni, burada vaxtları biz şəkillərin alt hissəsində qeyd etməliyik. Gəlin ilk öncə birinci saata baxaq. Neçədir burada saat? Saat 1-ə 15 dəqiqə işləyir. Necə yazacaq? It is a quarter past 12. Deməli, saat 12-ni 15 dəqiqə keçib. Növbəti şəkilə baxırıq. Saat neçədir? 4-ə 15 dəqiqə qalıb. Kiçik əqrəb 4-ə, yəni saat əqrəbi 4-ə baxır. Dəqiqə əqrəbi isə 9-un üzərindədir. Demək ki, neçədir? 4-ə qalıb 15 dəqiqə. Necə qeyd edəcək? It is a quarter to 5. Aha, burada 5 deyirəm, 4, üzrlü sayın. Deməli, 4-ə qalıbdırsa, əgər qalıbdırsa olduğu kimi olacaq. Yox, əgər işləmiş olsaydı, deyəcəkdik ki, 3-ü 15 dəqiqə keçibdir. Burada qalmış olduğuna görə saati olduğu kimi qeyd edəcək. It is a quarter to 4. Növbəti şəkilə baxırıq. Deməli, saat 6-nın yarısıdır. Necə olacaq? It is half past. Bu zaman 6-ya qalıbdırsa, daha doğrusu 6-nın yarısıdırsa, biz 5, yəni 5-i götürəcəyik. 5-i 30 dəqiqə keçir. Bu şəkildə qeyd ediləcək. Növbəti şəkilə baxırıq. 9 tamamdır. 9 tamamdır. Necə olacaq? It is 9 o'clock. It is 9 o'clock. Növbəti, deməli saatın əqrəbi 8-ə, dəqiqə əqrəbi isə 6-ın üzərindədirsə, demək 8-in yarısıdır. Necə olacaq? It is half past 7. It is half past 7. 7-ni 30 dəqiqə keçib. Daha sonra növbəti şəkilə baxırıq. 3-ə, daha doğrusu 12-yə işləyib 15 dəqiqə. Saatin əqrəbi 12-yə, dəqiqə əqrəbi isə 3-ün üzərində olduğuna görə deyirik ki, 12-yə 15 dəqiqə işləyib. Necə olacaq? It is a quarter past 11. 11-i 15 dəqiqə keçir. Növbəti şəkilə gəldik. Saat neçədir burada? 11-ə 15 dəqiqə qalıb. Necə olacaq? It is a quarter to 10. Deməli, saat 11-ə, üzr istəyirəm,
11 tamam. Yani 11'e qalıbdırsa olduğu gündə qeyd edəcəyik. Əgər işlənmiş olsaydı, özündən əvvəlki saatı götürəcəkdik ki, onu, misal üçün 15 dəqiqə keçib burada qalmış olduğuna görə saat olduğu kimi qalacaq, yəni 11 olacaq. Növbəti şəkilə baxırıq. Deməli, saat burada 5 tamamdır. Necə olacaq? It is 5 o'clock. Növbəti şəkilə baxaq. Deməli, burada saat 7-yə 15 dəqiqə qalıbdırsa, yenə olduğu kimi qeyd edəcəyik. Nə zaman olduğu kimi qeyd edirik? Olduğu kimi o zaman qeyd edirik ki, bir qalıbdırsa, bir də tamamdırsa. Baxın, burada fikir versəz, burada qalıbdır deyə 11-in özünü qeyd etdik. Burada da tamamdır deyə 5-in özünü qeyd etdik. Lakin yarısıdır və yaxud da işləmiş olanda özündən əvvəlki saatı götürdük. Misal üçün, burada bu şəkildə saat 8-in yarısıdırsa, 7-ni 30 dəqiqə keçib. Burada 12-yə 15 dəqiqə işləyibdirsə, 11-ə 15 dəqiqə keçib. Bu şəkildə olacaq. Deməli, 7-yə 15 dəqiqə qalıbdırsa, it is, bu niyə belə olur? Aha, a quarter to qalıb, neçəyə? 7. Deməli, 7-yə qalıb 15 dəqiqə. Belə əziz izləyicilər, bu qədər. 5-ci tapşırığın sonuna gəldik. İndi isə keçək növbəti tapşırığa. 6-cı tapşırıqda nə deyir? What is the time? Write the time on this picture. Deyir ki, saat neçədir? Saatı şəkillərin altında yazın. Burada, misal üçün, example nümunə verilibdir. 6:45. Elə olduğu kimi də oxuyacaqsınız, gedəcək. Misal üçün, burada. 4:30. 7:30. 8:00. 9:14. Burada 15, 9:15, 11:45, 12:15. Bu şəkildə olacaq. Yəni, qarşısına bu şəkildə yazıb qeyd edəcəksiniz. Ümid varam ki, başa düşdünüz, əziz dəyicilər, əziz şagirdlər. Yaxşı olar ki, özünüz çalışın, özünüz üzərində işləyin. Tapşırığı ilk öncə özünüz yazın, daha sonra yoxlamaq məqsədi ilə bu videonu açıb izləyin. Təşəkkürlər, videonu bəyənib fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Sağ olun.